Salam hörmətli kanal izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsində marşrut yolunun, düz yolunun üstündə, asfalt yolun üzərində şəxsi tikili 1,8 sotda 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Qeyd edim ki, bu gördüyünüz yol marşrut yoludur. Əsas magistral yola yaxın ərazidə yerləşir. Evimiz hal-hazırda yaşayışlıdır, sənədli evdir. Daxil olaq evin içi ilə sizi yaxından tanış edeyim. Bura evin həyətyanı sahəsidir. Gördüyünüz kimi həyətinə rahatlıqla maşın daxil olur. Yəni təmir və tikinti güc çatan qədər olunub. Bu ev obyektdə də yararlıdır. Pod obyekt yerdədir. Düz əsas yolun üzərində yerləşir. Baxın, burada belə bir görünüşü var. Buradan sizə göstərim. Hündür ərazidədir. Nəmişlik olan yerdə deyil. Buradan evin daxilinə belə bir görünüşü var. Ayaqqabı soyunması yerdir. Burada sanitar qovşağıdır. Burada hamam otağıdır. Tam təchizatdır, aksesuarlar falan hamısı qoyulub. Daxil olaq evin içi ilə otaqları ilə sizi yaxından tanış edeyim. Əziz izləyicilərimiz, bura evin qonaq otağıdır. Belə bir qonaq otağı var. Çox geniş otaqları var. Evdə təmir, yəni güc çatan qədər olunub, təmirə ehtiyac var. Yəni aboylar falan biraz atıb. Deməli, buradan 2 yataq otağına xod var. Bir yataq otağı budur. Ölçülər çox böyükdür. 6-nın 4-ə bu yataq otağıdır. Baxın, belə bir geniş otağı var. Yerləşdiyi yerə görə qiymət də münasibdir. Bu evimiz satışa çıxıb 70.000 manata. Real müştəri olsa qiymətdə danışıb razılaşmaq mümkündür. Bura mətbəx hissəsidir. Mətbəx kimi istifadə edirlər. Buradan kombi sistem bura yığılıb. Gördüyünüz kimi. Keçək evin digər yataq otağı ilə sizi yaxından tanış edeyim. Əziz izləyicilərimiz, burada evin digər bir otağıdır. Buranın da ölçüləri çox genişdir. Hardasa 5-in 4-ə ölçüsü var otağın. Buranın pəncərəsi öz həyətinə baxır. 70.000 manata təklif olunur. Real müştərilər olsa qiymətdə danışıb razılaşmaq mümkündür. Kanalda hər qiymətdə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.